Hər vaxtınız xeyir, əziz izləyicilər. İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin və Real TV-nin bir gecə anlayamında xoş gördük hər birinizi. Bugün icbari tibbi sığorta ilə göz xəstəliklərinin müayinə və müalicəsi haqqında danışacağıq və qonağımız Akademik Mir Qasımov adına Respublik Klinik Həssisxanasının uzman cərrah oftalmoloqu Rüsalə Əsədovada. Xoş gəlmişsiniz Rüsalə xanım. Qeyd etmək istəyirəm ki, verilişimiz Real Televiziyasında gedir. Eyni zamanda İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin və Real TV-nin Facebook səhifələrində də bizi izləyə bilərsiniz. Mövzuyla əlaqədar suallarınız olarsa, şərh bölməsində qeyd etməyi unutmayın. Rüsalə xanım, gəlin əvvəla vətəndaşlarımıza başa salaq. Vətəndaş gözündə hər hansısa bir narahatlıq hiss edərsə, ilk növbədə hara müraciət etməlidir? Salam, mən də hər birinizi salamlayıram. Çox təşəkkür edirəm dəvətiniz üçün. Gözündə bir problem hiss edən xəstə şəxsiyyət vəsiqəsi ilə, şəxsiyyəti təsdiq edən sənədlə birlikdə poliklinikaya müraciət etməlidir. Poliklinika həkimi xəstəni dəyərləndirir. Əgər o uyğun görərsə, müvafiq daha üst mərkəzlərə, xəstəxanalara yönləndirə bilər. Daha ixtisaslaşdırılmış xəstəxanalara və ixtisaslı həkimlərə yönləndirə bilər. Bəs icbari tibbi sığorta ilə hansı göz xəstəliklərində müayinə və müalicəsi var? Bütün göz xəstəliklərinin müayinə və müalicəsi var. Gözün katarakta xəstəliyi, göz dibinin vitreoretinal əməliyyatlar dediyimiz göz dibi cərrahiyyələri, pterigium əməliyyatı, göz qapaqlarının əməliyyatı, ektropion, entropion kimi göz qapağı əməliyyatları, sadəcə kosmetik və plastik əməliyyatlar dışında bütün əməliyyatlar xidmətlər zərfində mövcuddur. Katarakta xəstəliyi haqqında danışdınız. Vətəndaşlarımızı da ən çox maraqlandıran mövzulardan biri də əslində bu. Xidmətlər zərfinə daxildir qeyd etdiyiniz kimi. İstərdi öyrənmək ki, bu nədən yaranır? Daha çox hansı yaş qrupunda özünü büruzə verir? Daha çox yaşlılarda gördüyümüz bir xəstəlikdir, amma yeni doğulmuşlarda, hətta doğulma anında da yəni körpələrdə katarakta ola bilər. Kataraktanın yaranmasının müxtəlif səbəbləri var. Yaşla bağlı yarana bilər. Daha çox gördüyümüz şəkərli diabet xəstəliyində yarana bilər. Kataraktanlı xəstələrdən belə suallar çox gəlir. Həkim, bunun damcı ilə müalicəsi mümkündürmü? Dərmanlı müalicəsi mümkündürmü? Bəli. Kataraktanın tək müalicəsi əməliyyatdır. Əməliyyatdan başqa müalicəsi yoxdur. Katarakta xəstəliyi nədir? Mirvari suyu da deyirlər buna el arasında. Gözümüzün içərisində olan billurun bulanmasıdır və bulandığı üçün zəif görmə yaranır. Əməliyyatla biz həmin bulanmış billuru götürürük və onun yerinə şəffaf linza deyirik, şəffaf linza yerləşdirilir gözün içərisinə. Bu linza bir dəfə yerləşdirilir gözün içərisində, ömür boyunca gözün içərisində qalır. Yəni, bəzi xəstələrdə belə sual yaranır ki, o dəyişdirmək mümkündürmü, mən özümü taxıb onu çıxardacam, deyil. Yəni, gözün içərisində boyunca həmin o linzalarla yaşayacaq. Əslində, belə bir sual da var idi ki, katarakta əməliyyatı olunduqdan sonra həmin xəstəliyin geri qayıtması mümkündürmü? Yəni, elə bir şey ola bilərmi? Yəni, ikincili katarakta dediyimiz bir şey var. O, linzanı yerləşdirdiyimiz kisənin, yəni kapsulanın, arxa kapsulanın bulanmasıdır. Bu zaman görmə zəifləyir. İkincili katarakta deyirik buna. Bunun da əməliyyatla deyil, lazer, yağ lazer dediyimiz üsulla təmizləmək, aradan götürmək mümkündür. Bir cərrah oftalmoloq kimi məsləhətiniz də bizə maraqlıdır. Gözlərin ümumi müayinəsi hansı tezliklə aparılmalıdır? Yəni, hər bir insan ildə bir dəfə göz həkimi müayinəsindən keçməlidir. Gözündə heç bir şikayəti olmasa belə ildə bir dəfə müayinədən keçməlidir. Amma gözündə xəstəliyi varsa, hər hansı bir xəstəlik varsa, təbii ki, o xəstəliyə uyğun olaraq həkimin təyin etdiyi periodlarla, aralıqlarla göz həkimi müayinəsində olmalıdır. Bəs ümumiyyətlə, göz zəifləməsinin əsas səbəbləri nədir? Yəni, yediyimiz gündəlik qidadan bu yarana bilərmi?
Xeyr, yediyimiz qidanın yəni ümumi orqanizmə necə təsir varsa, əlbəttə sağlam qidalanmaq ümumi orqanizmə necə müsbət təsir varsa, gözə də elə bir müsbət təsiri var. Yəni daha çox əgər məsələn müasir dövrdə kompüterin, telefonun daha çox istifadə olunması, əgər genetik elə bir meyillilik varsa, bu zəif görmə yarada bilər. Bəs hər hansısa bir qida varmı ki, göz görmə qabiliyyətini artırır? Yəni, nə məsləhət görərsiniz vətəndaşlarımıza, hansı qidalara üstünlük versinlər? Göz görmə qabiliyyətini artıran elə bir qida yoxdur. Yəni, ümumi sağlam qidalanma məsləhət görürük. Sağlam qidalanma dedikdə, yəni, balıq, dəniz məhsulları. Çünki daha çox bu haqda yazılır internetdə təbii ki. Dəniz məhsullarının xeyri var mı göz görmə qabiliyyətinin artırılmasına? Yəni, bəli, tərkibində omega olduğuna görə dəniz məhsulları, ispanaq, yəni yaşıllıq meyvələrdən, səbzələrdən istifadə etmək məsləhətdir. Bəs deyə bilərsinizmi, əhali arasında hansı göz xəstəliyi daha geniş yaranıb, yayılıb daha doğrusu? Miopiya dediyimiz, yəni uzağı zəif görmə xəstəliyi yayılıb. Şəkər xəstəliyi geniş yayıldığı üçün şəkər xəstəliyinin bir ağırlaşması olaraq, göz ağırlaşması olaraq gözdə diabetik retinopatiyalar çox yayılmış xəstəlikdir. Mirvari suyu, yəni katarakta yayılmış xəstəliklərdir. Qlokoma xəstəliyi də göz xəstəliklərinə sayılır. Bu xəstəliyin yaranma səbəbi nədir bəs? Qlokomanın yaranmasının çox müxtəlif səbəbləri var. Qlokoma göz daxilindəki təzyiqin yüksək olmasıdır, normadan yüksək olmasıdır. Çox ciddi bir xəstəlikdir. Xəstələr hiss etməyə bilərlər gözlərində belə bir xəstəliyin olduğunu, olmasını. Çünki birbaşa görməyə təsir göstərmir, görmə sahəsini daraldır və ona görə də xəstə çox vaxt təsadüfi müayinədə aşkarlanır. Əgər bir krizlə, bir tutma ilə xəstə müraciət eləməsə təsadüfi müayinədə aşkarlanır. Bəs necə yaranır bu? Nədən yaranır? Səbəbi var mı? Müxtəlif səbəbləri var. Etiologiyası çox fərqlidir. Yəni açıq bucaqlı qlokoma, qapalı bucaqlı qlokoma, diabetik xəstələrdə çox ağırlaşmış forması olan, vena okluzyonlarında çox ağırlaşmış forması olan neovaskulyar qlokoma, yəni bu göz mayesinin gözün içindən yəni dövran etməsinə mane olan yollarda tıxac yarandıqda maye göz dışına çıxa bilmir və göz içərisində təzyiq yaranır və həmin təzyiq görmə sinirinə təsir göstərir. Görmə sinirinə təzyiq bası olduğu üçün görmənin azalması baş verir. Bəs bunun üçün nə etmək lazımdır? Əməliyyata ehtiyac var mı? Xəstələrə birinci növbədə müalicə təyin edirik, damcı müalicəsi təyin edirik. Üçlü damcı müalicəsinə baxmayaraq, əgər göz təzyiqi düşmürsə, onda əməliyyata göstəriş var. Əməliyyatdan öncə bəzi lazer növləri var, ALT, SLT dediyimiz lazer növləri var. Həmin lazerlərdə istifadə oluna bilər, amma onlar da müvəqqəti effekt göstərən üsullardır. Yəni, ondan sonra əgər təzyiq hələ də yüksəkdə davam edirsə, ən son mərhələdə artıq əməliyyat məsləhət görürük. Yəni, katarakta xəstəliyi kimi deyil. Çünki siz qeyd etdiniz, katarakta xəstəliyində əməliyyat göstəriş var, lakin qlokoma xəstəliyini dərmanlarla da belə başa düşürəm, dərmanlarla da keçmək olar. Bəli, yəni burada xəstələr yəni bu damcıları ömür boyunca istifadə eləməlidirlər. Əlbəttə ki, xəstələr üçün bu biraz yorucu ola bilər. Hər gün 3 damcı
ömür boyunca istifadə eləmək, xəstələr müraciət eləyirlər ki, bəlkə əməliyyat eləyək. Amma ümumiyyətlə məsləhətdir ki, damcı ilə əgər göz təzyiqi normal səviyyədə biz saxlaya biliriksə, damcı ilə davam eləmək, yəni əməliyyata birbaşa müraciət eləməmək. Çünki əməliyyat da çox zaman tam ömürlük effekt vermir. Nəticə vermir. Müəyyən müddət sonra təkrar ikinci bir əməliyyat ehtiyacı yarana bilər. Ona görə, yəni damcı ilə normada saxlaya biliriksə, damcı ilə davam edirik. Əgər damcıya, üçlü damcıya rağmen hələ də göz təzyiqi yüksəkdirsə, onda artıq cərrahiyə əməliyyat olunur. Bəs deyə bilərsiniz mi, neçə yaşdan sonra əvvəlki bir insanın görmə qabiliyyəti itir? Yəni, presbiopiya dediyimiz bir xəstəlik və fizioloji yaşlanma var. 40 yaşından sonra yaxına görmə qabiliyyətinin zəifləməsidir. Yəni, 40 yaşından sonra yaxın eynək ehtiyacı yaranır. Bu bir xəstəlik deyil, fizioloji bir prosesdir. Yəni, cavan nəsillərdə məhz buna rast gəlmək mümkündür mü? Xeyr, bu 40 yaşından sonra başlanan bir fizioloji prosesdir. Bizi hazırda izləyən vətəndaşlarımız ya kompüterdən, ya telefondan izləyirlər siz demişkən. Bilmək istərdik ki, kompüterdən aktiv istifadə etmə gözünü zəiflədə bilərmi? Kompüterdən aktiv istifadə etmə, telefondan aktiv istifadə etmə gözü zəiflədə bilər, əgər həmin insanın genetik meyilliliyi varsa, miopiyaya genetik meyilliliyi varsa, kompüterdən də istifadə, telefondan istifadə daha da zəiflədə bilər. Yəni, burada məsləhətim telefondan çox daha çox kompüterdən istifadə olunmasıdır və fasilələrlə istifadə olunmasıdır. Yəni, müəyyən müddət 50 dəqiqə məsələn kompüter istifadə etdikdən sonra ən az bir 2-3 dəqiqə ara vermək ya gözü bağlamaq, 2-3 dəqiqə göz dincəlsin və yaxud da ki, biraz uzaq məsafəyə baxmaq ki, yaxından bir neçə dəqiqəlik göz yaxına odaqlanmaqdan uzaqlaşmış olsun. Və məsləhətim nəyə görə telefondan çox kompüterdən istifadə etməkdir? Yəni, telefonla görüləcək bəzi işləri kompüterdə də görmək olar, kompüterdən istifadə etmək, çünki ekran daha böyükdür və daha uzaq məsafədən baxırıq. Kompüterin isə ekran daha kiçikdir və daha yaxın məsafədən baxırıq. O da daha ziyandır. Burada belə bir sual var. Qohum evliliyindən dünyaya gələn uşaqlardan bildiyimiz kimi göz xəstəlikləri sıx müşahidə olunur. Bu zaman nə etmək lazımdır? Necə qarşısını ala bilərik? Yəni, qohum evliliyindən əgər gözdə bir xəstəlik varsa, bunlar genetik xəstəliklərdir. Və təəssüf ki, bu genetik xəstəliklərin qarşısını ala bilmirik. Yəni, bunun bir müalicəsi yoxdur. Məsləhətimiz qohum evliliklərindən uzaq durmaqdır. Bəs göz xəstəliklərinin ilkin hər hansı bir əlaməti varmı? Göz xəstəliklərinin müxtəlif ola bilər, görmə zəifliyi şəklində ola bilər, gözdə qızarıqlıq şəklində ola bilər. Bu necə bulanıq görsə verir? Müxtəlif göz xəstəliklərində bu müxtəlifdir. Məsələn, katarakta xəstəliyində, mirvari suyu xəstəliyində bulanıq görməklə xəstə müraciət edir. Üveit xəstəliyində gözdə qızarıqlıq, işığa çıxdıqda gözdə ağrının yaranması, yəni işıqda, günəşdə ağrının yaranması şəklində ola bilər. Bildiyimiz kimi yaxın günlərdə yeni tədris ilinə start verilibdir və adətən valideynlər deyir ki, övladım çox kitab oxuyur, ondan gözləri zəifləyibdir, eynək taxmaq lazımdır. Əslində, bu məsələni biraz istərdim danışım sizinlə. Uşaqların gözünü necə qorumaq olar? Eynək kömək edirmi eynək taxmaq?
Yəni eynək taxmaq əgər təbii ki eynək ehtiyacı varsa eynək taxılmalıdır. Eynək ehtiyacı yoxdursa qoruyucu məqsədlə eynək deyə bir şey yoxdur. Bəzən məsələn müraciət eləyir, insanlar da müraciət eləyir ki mən kompüter istifadə edirəm, kompüterdən qorumaq üçün eynək. Yəni elə bir şey yoxdur qoruyucu eynək deyə bir şey yoxdur. Əgər gözün eynək ehtiyacı varsa gözün o nömrəyə uyğun biz eynək təyin eləyirik. Eynək təyin edirsiniz. Bəzi insanlar deyir ki, həkim göstərişi olmasına baxmayaraq eynək taxmaqdan uzaq dururlar, istəmirlər. Düşünürlər ki, bu asıllıq yarada bilər. Belə bir şey var mı ümumiyyətlə? Asıllıq necə asıllıq yaradır? Yəni daha öncə eynək taxmayıb yəni yaxşı görməyə alışıq olmadığı üçün, yaxşı görməni bilmədiyi üçün eynək taxıb yaxşı görməyə öyrəşir. Ondan sonra isə eynəyi çıxartdıqda artıq qulanıb görməni qəbullana bilmir. Yəni asıllıq belə ki yaxşı görməyə artıq öyrəşmiş olduğu üçün belə deyim, olan asıllıq ondan yaranır. Asıllıq mı demək olan bilmirəm. Yəni yaxşı görməyə artıq görmüş öyrəşmiş olur. Bəli. Yəni bu neqativ bir şey deyil. Təbii ki. Nə tövsiyə edərdiniz? Linza taxmaq mı daha yaxşıdır yoxsa eynəyi taxmaq mı? Yoxsa bunlar tamamilə ayrı-ayrı anlayışlardır? Yəni bəzi insanlar əgər eynək taxmaya kompleksi varsa və yaxud da ki müəyyən idmanla məşğul olan insanlarda eynək taxa bilmirlər. O hallarda linzalardan istifadə edə bilərlər. Amma burada vurğulamalıyam bir şey ki, çox ciddi gigiyena qaydalarına riayət etmək lazımdır. Məsələn, xəstələrdən çox belə suallar gəlir. Həkim, biz eşitmişik, aylıq linzalar var, 6 aylıq linzalar var. Yəni taxılır 6 ay boyunca heç çıxarılmır, gözün içərisində qalır. Yəni firmaların ola bilər belə bir təbliğat aparması. Amma düzgün deyil. Amma düzgün deyil kəsinliklə. Yəni o linzaları alsalar belə o 6 ay gözün içərisində qala bilər deyilən linzaları alsalar belə mütləq hər axşam çıxartmaq lazımdır. Yatmaqdan ıstan qabaq hər səhər taxmaq lazımdır. Hər dəfə çıxarıb taxanda. Amma xüsusi məhlulu da var. Bəli, xüsusi məhlulu var, məhlulu da vaxtları var, vaxtında dəyişdirmək lazımdır. Hər dəfə əli mütləq yumaq lazımdır, gigiyena qaydalarını yəni ciddi riayət eləmək lazımdır. Çünki infeksiya düşərsə gözə, körlüğa qədər gedən ciddi bir səbəb ola bilər. Amma gigiyena qaydalarına riayət eləsələr uzun illər boyunca istifadə edə bilərlər. Vətəndaşımızdan bir sual var. Gülarə Rızaeva yazıb. Salam, gözüm uzaqdan zəif görür. Bunun üçün nə etməliyəm? Əməliyyata ehtiyac var mı? Əgər varsa, icbari tibbi sığorta ilə hansı əməliyyat oluna bilərəm? Nə deyə bilərsiniz vətəndaşımıza? Yəni, uzaq görmə zəifdirsə, bunun müxtəlif səbəbləri ola bilər. Bunlardan biri də miopiya ola bilər. Əgər miopiyası varsa. Gəlin, bu haqda biraz dərindən danışaq. Miopiya nədir? Miopiya bir variant olaraq düşünürəm, bu müxtəlif səbəblərdən birisidir. Yəni, o ilk növbədə həkimə müraciət etməlidir və uzaq görmənin, uzaqdan zəif görmənin səbəbi nədirsə, onu aydınlaşdırmaq lazımdır. Əgər miopiyadırsa, təbii ki, miopiya uzağı zəif görmədir, yəni eynək ehtiyacı var. Bunun da üç yolla həlli var deyim. Ya eynək istifadə edə bilər, ya kontakt linza istifadə edə bilər və yaxud da ki, əgər gözün buynuz qışası uyğundursa, eksimer lazer əməliyyatı oluna bilər, eynəkdən qurtulma əməliyyatı. Amma bu eksimer lazer əməliyyatı kosmetik əməliyyat olduğu üçün daxil deyil bəni. Digər bir sual, övladımın 8 yaşı var, gözlərində çəplik var, əməliyyat edə bilərikmi bu yaşda? Maraqlı bir sualdır.
Yəni çəpliyin əgər səbəbi yəni eynəklə düzələn çəplikdirsə, ilk növbədə onu yəni xəstə müraciət eləməlidir, onu dəyərləndirməli. Eynəklə düzələn çəplikdirsə, ilk növbədə müalicəsini eləməli. Yəni müalicəyə baxmayaraq, eynək müalicəsinə baxmayaraq əgər hələ çəpliyi varsa, o zaman əməliyyat oluna bilər, bəli. Aydındır. Mən sizə çox təşəkkür edirəm gəldiyiniz üçün, bizə dolğun məlumat verdiyiniz üçün. İzləyicilərimiz ilə isə sağollaşıram. Sağ olun, sağlamlığınızın qeydinə qalın.